Gülümün piroqları silsiləsindən cəmli piroqu təqdim edirəm. Yumurta, xama, şəkər tozu, yağ, vanil, qabartma tozu və undan yumuşaq xəmir yoğurub soyuducuda 15-20 dəqiqə dinləndirirəm. Daha sonra 2 gündəyə ayırıb birinci gündəni oxlovla yayıb bişirəcəyim qaba yerləşdirirəm. Üzərinə bir miqdar cəm çəkdikdən sonra ikinci gündəni yayıram. Və uzun sov kəsimlər edərək cəmli təbəqənin üzərinə düzməyə başlayıram. Videoda gördüyünüz qaydada kəsimləri üst-üstə yığaraq müəyyən forma vermiş oluram. Sobada 160 dərəcədə bişirirəm. Soyduqdan sonra üzərinə pudra şəkəri əlavə edərək serviz etmək olar. İstifadə etdiyim ərzaqların dəqiq ölçüləri hər zaman olduğu kimi videonun altında qeyd olunacaq. Çox kövrək və dadlı bu piroqu siz də hazırlayıb nuş edin.